Azərbaycanda 257 yeni koronavirus infeksiyasına yolxma faktı qeydə alınıb. Bununla bağlı Nazirlər Kabineti yanında Operativ Qərargah məlumat yayıb. Hazırkı dövrdəki ölkəmizdə 5246 nəfərin koronavirus infeksiyasına yolxması faktı müəyyən edilib. Onlardan 3327 nəfər müalicə olunaraq sağalıb 61 nəfər vəfat edib 1858 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir həmin şəxslərdən 58 nəfərin vəziyyəti ağır 68 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir digərlərin səhhəti stabildir ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 294264 test aparılıb